O məktubu mən yazmışdım sizlərə. Uçub dağılmış, viran olmuş bir yurt yerindən. O məktubu mən yazmışdım sizlərə. Mənim harayım idi, torpaq harayım, mənim yurt harayım idi o məktub. Bu çayın suyu daşmır. Bu kətdə uşaq qaçmır. Gülü çiçəyi aşmır. Bu el hara köçübdür. Cığırları ot basıb. Nəğməli bulaq susub. Görünmür varlı kasıb. Bu el hara köçübdür. Toyxanası qurulmur. Təlifçisi yorulmur. Tay oğlan qıza vurulmur. Bu el hara köçübdür. Örüşləri boş qalıb. Deyin dünya boşalıb. Evlər uçub, daş qalıb. Bu el hara köçübdür. Torpağam mən, yurdam mən. Bu mənim harayımdır. Ay Qarabağlılar, yurda tələsin, yurda. Könlüm keçir Qarabağdan. Gah o dağdan, gah bu dağdan, axşam üstü qoy uzaqdan, havalansın qanın səsi, Qarabağın şikəstəsi, Qarabağın şikəstəsi.